Prezident İlham Əliyev Mərkəzi Asiya Respublikalarına səfəri çərçivəsində oktyabrın 11-12-sində Qırğızıstanda oldu. Bu səfər Azərbaycanın Asiya regionu üzrə Türk Respublikaları ilə əlaqələrin intensivləşməsində müstəsna rol oynayacaq. Dinamizmin artmasında isə qlobal düzəndə baş verən dəyişikliklər, fərqli nəqliyyat kommunikasiya şəbəkələrinin formalaşması heç şübhəsiz ki mühüm və ən əsası strateji rol oynayır. Azərbaycan özünün geostrateji mövqeyi və genişlənən tranzit imkanları ilə bu prosesdə vacib həlqəyə, şərqlə qərb arasında etibarlı nəqliyyat qovşağına çevrilməkdədir. Rəsmi Bakının strateji tərəfdaş imicində gördüyü Mərkəzi Asiya Respublikaları içərisində Qırğız Respublikasının da spesifik yeri var. Geniş təhlilə keçməzdən öncə Prezidentin Qırğızıstana dövlət səfərindən hazırlanmış xülasəni təqdim edək. Prezident İlham Əliyev oktyabrın 11-də Qırğız Respublikasına dövlət səfərinə gəldi. Manas Beynəlxalq Hava Limanında dövlət başçısını Qırğızıstan Prezidenti Sadır Japarov qarşıladı. Azərbaycanla Qırğızıstan arasında əlaqələr keyfiyyətcə yeni mərhələyə qədəm qoyur. Şübhəsiz ki, Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin Qırğızıstana dövlət səfəri Bakı ilə Bişkek arasında münasibətlərin tarixində tamamilə yeni bir səhifə açacaq. Səfər çərçivəsində Prezident Bişkekdə Atabeyt Milli Tarix Memorial Kompleksini ziyarət etdi, abidə önünə əklil qoydu. Daha sonra görkəmli qırğız yazıçısı Çingiz Aytmatovun məzarı ziyarət olundu. Bişkekdəki Ala Arça Dövlət İqamətgahında rəsmi qarşılama mərasimi oldu. Hürmətli Azərbaycan Respublikasının Mirza Prezidenti, sizin gəlişinizə Ulutluq Qvardiyanın Ardab Qarağı rotasından ısıq salamınızı bildirir. Rotanın komandiri Qvardiyanın Lutnantı Akmatov. Qırğızıstanın dövlət və hökumət nümayəndələri Prezident İlham Əliyevə, Azərbaycan nümayəndə heyətinin üzvləri isə Prezident Sadır Japarova təqdim edildi. Dövlət başçıları rəsmi foto çəkdirdilər. Azərbaycan liderinin Qırğızıstan səfəri zamanı iki ölkə arasındakı münasibətlərin indiki səviyyəsi Prezident İlham Əliyev və Qırğız Respublikasının Prezidenti Sadır Japarovun iştirakı ilə keçirilən birinci dövlətlərarası şuranın öncə məhdud, daha sonra geniş tərkibli iclası zamanı xüsusi müzakirə edildi. İclaslarda Bakı-Bişkek əlaqələrinin siyasi, iqtisadi, nəqliyyat, humanitar, mədəni, ticarət sahələri ilə bağlı perspektivləri nəzərdən keçirildi. Prezident İlham Əliyevin dövlət səfərinin bu əlaqələrin inkişafına təkan verəcəyi bildirildi.
Dövlət başçımızın səfəri çərçivəsində ölkələrimiz arasında müxtəlif sahələrə əhatə edən 9 sənədin imzalanması şübhəsiz dəyişən dünya nizamı şəraitində Bakı və Bişkek arasında daha produktiv münasibətlərin yaradılmasına təkan verəcək. Sənədlərin imzalanması mərasimindən sonra Azərbaycan və Qırğızistan prezidentləri mətbuatda bəyanatla çıxış edərək strateji tərəfdaşlıq əlaqələrinin inkişaf hədəfləri barədə məlumat verdilər. Bəli, süjeti izlədik, indi isə geniş təhlilə keçək. Ümumiyyətlə, Prezident İlham Əliyevin Bişkekə səfərini mahiyyət və məzmun baxımından bir neçə istiqamət üzrə qruplaşdırmaq olar. Bu sırada ilk pillələrdə siyasi dialoq və strateji tərəfdaşlıq, beynəlxalq fəaliyyət, nəqliyyat əlaqələri, iqtisadi əlaqələr, humanitar mədəni əməkdaşlıq dayanır. Siyasi əlaqələrdən başlayaq, əziz tamaşaçılar. Azərbaycanla Qırğızistan arasında diplomatik münasibətlər 1993-cü il yanvarın 19-unda qurulub. 2007-ci ildə Azərbaycanın Qırğızistanda səfirliyi, 2008-ci ildə isə Qırğızistanın Bakıda səfirliyi fəaliyyətə başlayıb. İndiyədək iki ölkə arasında 74 sənəd imzalanıb. İki xalq arasında tarixən mövcud olan ənənəvi dostluq və qardaşlıq əlaqələri günü bu gündə yüksələn xətlə inkişaf edir. Такая динамика наших отношений говорит о том, что мы настроены наращивать потенциал взаимного сотрудничества. Во время вашего официального визита в Азербайджан была подписана декларация о стратегическом партнерстве между нашими странами, которая подняла на более высокий уровень нашей связи. И уверен, что по итогам моего визита также будут достигнуты договоренности, которые будут способствовать углублению сотрудничества по многим сферам. Qırğızistan, Cənubi Qafqaz və Xəzər Övzəsindən lider dövləti olan Azərbaycanla həm iki tərəfli, həm də beynəlxalq strukturlar çərçivəsində münasibətləri inkişaf etdirməkdə maraqlıdır. Xüsusən Birləşmiş Millətlər Təşkilatı, ATƏT, Şanxay Əməkdaşlıq Təşkilatı, Türk Dövlətləri Təşkilatı, İslam Əməkdaşlıq Təşkilatı və Qoşulma Məhərəkatı kimi nüfuzlu beynəlxalq təşkilatlar çərçivəsində, habelə siyasi, ticari, investisiya və mədəni humanitar sahələrdə əlaqələr iki tərəfli effektiv siyasi diplomatik fəaliyyətin parlaq göstəricisidir. Мы придаём очень большое значение вашему государственному визиту, поскольку он демонстрирует подлинные отношения стратегического партнерства между нашими братскими странами. Дружба наших народов основывается на долгосрочных, доверительных и добрых отношениях, испытанных продолжительным временем и историей. В нынешнем году наши страны отметили 25-летие договора о дружбе и сотрудничестве. Bakı-Bişkek təmaslarının türk-dilli dövlətlər arasında inteqrativ xarakter alması qarşılıqlı münasibətlərin digər mühüm istiqaməti sayıla bilər. Belə ki, Azərbaycanın türk-dilli dövlətlərlə genişlənən əlaqələri, məsələn, Türkiyə ilə imzaladığı Şuşa bəyannaməsi, Qırğızistanla imzaladığı strateji tərəfdaşlıq haqqında bəyannamə, Özbəkistanla imzaladığı strateji tərəfdaşlığın dərinləşməsi və hərtərəfli əməkdaşlığın genişləndirilməsi barədə bəyannamə, Qazaxıstanla imzalanan strateji münasibətlərin möhkəmlənməsi və müttəfiqlik qarşılıqlı əlaqələrinin dərinləşməsi haqqında bəyannamə xüsusi qeyd olunmalıdır. İki tərəfli kontekstdə möhkəmlənən bu əlaqələr təbii ki, 2021-ci il noyabrın 12-sində İstanbulda keçirilən zirvə görüşündən sonra Türk Dövlətləri Təşkilatına çevrilən türk-dilli ölkələrin vahid mərkəzdə birləşməsi və qlobal gücə çevrilməsində heç şübhəsiz ki, həlledici rol oynayacaq. Сегодня тюркский мир обретает новый потенциал, и Азербайджан и Кыргызстан активно вносят вклад в укрепление братских отношений между туркоязычными государствами. И саммит, который пройдет в следующем месяце, думаю, будет еще одним шагом в деле укрепления нашего единства. Мы должны быть ближе к своим корням, должны опираться на свои традиции, на заветы предков и хранить и оберегать уникальную культуру наших народов.